Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün biz yenidən növbəti bir video dərs haqqında danışacağıq. Dünən əgər baxdınızsa, biz qazma qurğusunda olan avadanlıqlar haqqında olan Iron Roughneck haqqında danışdıq. Artıq sizin Iron Roughneck haqqında təsəvvürünüz var ki, o necə işləyir, hansı funksiyaları yerinə yetirir. Bugünlər isə biz Elevator, Sleep Dog Collar və Tong haqqında danışacağıq. Hansı ki, bu da qazma avadanlıqlarının borularının quyuya endirilib qaldırılmasında əsas əl avadanlıqlarıdır. Biz bunlarla bugün tanış olacağıq bir-bir. Və onların işləmə prinsipi, sonda isə video göstərəcəm. Bu avadanlıqlar konkret olaraq necə işləyir. Davam edirik. Dostlar, birinci başlayırıq biz elevatorlardan. Elevatorlar yazı ingilis dilindədir. Xırda bir başlıq qoymuşum, amma mən ümumi danışığımı Azərbaycan dilində eləyəcəm. Çox yaxşı olardı ki, əlinizdə, qarşınızda bir dəftər, ruçkaq olardı və lazım olan şeyləri özünüz üçün qeyd eləyərdiniz. Dostlar, elevator deməli dediyimiz kimi quyuya endirilən və qaldırılan, buna tripping in və yaxud da tripping out deyirlər. Əməliyyatları zamanı istifadə olunur. Elevatorlar həm mexaniki olur, həm də avtomatik, yəni pnevmatik olur. Pnevmatik gördüyünüz, bax, bu şəkildə gördüyünüzdür, pnevmatik elevatordur. Bunlar top drive-dan hava şlanqı gəlir və həmin hava şlanqı top drive-dan gələn hava şlanqı, bax, bu bağlanan qapağın arxasında onun yeri var, ora taxılır. Daha sonra qazmaçı tərəfindən istifadə olunur, yəni idarə olunur. Bunun da pnevmatikin də bir çox xüsusiyyətləri ondan ibarətdir ki, özü açılır, özü bağlanır və belə deyərdim, əgər ilişmə hallarında, bax, bu gördüyünüz dilçək vasitəsilə dilçəkdən vurub onu saxlayırsan, kuvaltdan istifadə edərək bunu açırsan. Yəni o bir çox hallarda baş vermir, amma nadir hallarda olur. Onu da belə açırsan. Amma gördüyünüz bu, belə deyim də, manual elevatorlar, bunlar da eyni prinsipi daşıyır. Bunlar da quyuya endirib qaldırma əməliyyatına istifadə olunur. Bunların da açılması, bax, gördüyünüz kimi bu dilçək vasitəsilə qaldırıb bir qədər güc tətbiq etdikdən sonra o da özü avtomatik açılır. Belə deyərdim, bəs bu elevatorları da top drive-a, bax, bu gördüyünüz sırğalar vasitəsilə bağlayırlar. Bunlara ingiliscə links və bales deyirlər. Bu linklərdən istifadə olunur. Gördüyünüz kimi bu şəkildə elevatorun qollarına, qulaqlarından keçir və bu pin vasitəsilə bərkidilir. Əslində bunların pini bir qədər uzun düşüb şəkildə, amma normalda qısa olur və həmin pinin başından bağlayırsan və belə istifadə, daha sonra qazmaçı onu bir dəfə fırladır top drive-da və bütün baxır ki, bu bağlanıb yoxsa bağlanmıb, çünki yəni o yuxarıda açılsa və yaxudsa qulaqdan çıxsa artıq çox böyük bir insidentə səbəb ola bilər. Ümumi olaraq elevatorlar dediyim kimi bu şəkildə olur. Bəzən digər elevatorlar da var. Onlar artıq böyük diametrli boruların qaldırması üçün istifadə olunur. Xüsusilə casing-di, riser-di və s. və ilaxır. Və elevatorlarda rənglərinə görə, məsələn, bizdə qurğuda rənglərinə görə fərqlənir. Mavi rəngdə olanlar daha çox bizdə olur 5 düymə üçün. Daha sonra digər drill call üçün xüsusi var. Drill call üçün olanda artıq biz step nabinə istifadə edirik. İndi onu da sizə göstərəcəm niyə görə. Bax, gördüyünüz kimi elevator bu şəkildə recruit tərəfindən top drive-a bağlanır. Sırğa bu şəkildə olur. Bax, görürsünüz, bax, bu şəkildə keçir. Bu gördüyünüz pipe handler deyirlər, top drive-ındır. Drilling links, bax, bu dediyim sırğalar və ya bales bunlardır. Bu da gördüyünüz elevator. Bax, gördüyünüz bu şəkildə elevatora top drive-a bağlanır. Və dediyim kimi çox vacibdir ki, hansı ki drill collarlarda, hansı boruların ki o tool joint hissəsində, yəni boğaz hissəsi yoxdursa, yəni elevator vurub onu qaldıra bilmir. Onlar üçün
Biz istifadə edirik lifting sablar istifadə edirik. Lifting sablardan istifadə edirik. Bax gördüyünüz əmin elevator bunu bağlayırıq drill kolların üzərinə və elevatoru bax bu hissədən vururuq. Artıq bu hissədən vuranda bunun shoulder, yəni boğaz hissəsi olduğuna görə, neck olduğuna görə biz artıq onu rahatlıqla qaldıra bilərik. Əks halda isə təbii ki elevatordan qaldıra bilməzsən, çünki o əgər boğazı olmasa elevatordan çıxacaq. Əgər bura qədər suallarınız olarsa, əlavə yaranan suallarınız olarsa, mütləq yazın. Rəisə də mən sizə cavab verəcəm. Elevatorlardan bura qədər. Sliplər hansı ki burada oxuya bilərsiniz. Deməli, belə deyərdim, pazvari bir formadadır, özünüz də gördüyünüz kimi. Və o, bax bu qazma stolu deyirlər, buna rotary table deyirlər. Bax bu hissəyə atılır. Bax bu gördüyünüz bax bu hissə var rotary table-da. Buna inner bushing deyirlər. Bunun da 3 növü var. 1 2 3 serialı var. Yəni nazik, biraz nazik, diametrlərinə fərqlənir. Bunların özünün xüsusi ölçüləri var. Mən bu haqqında da hazırlayacağam. Xüsusi olaraq tək bir mövzumuz bizim qazma stolu haqqında olacaq. Deməli atılır bura tool joint hissədən təqribən artıq o belə deyim də qazmaçının idarəsi altında olur, nə qədər hündürlükdə atılır və bu həmin qazma borusunu saxlayır. Daha sonra atandan sonra qazmaçı boş verir və yük azaldıqda yükü tam olaraq slips üzərinə, buna clean də deyirlər Azərbaycan dilində, üzərinə götürəndən sonra artıq qazmaçı elevatordan və yaxud da top drive-dan qazma borusunu açır. Bunun indi işləmə prinsipini göstərəcəm sizə. Heç bir narahatçılığı yoxdur. Deməli, sliplər olur həm dock collar üçün, həm də qazma boruları üçün. Dock collar üçün bax bu formada olur. İndi burada çoxdur. İndi bunu deyəcəm nə məsələn bunun dizeları görürsüz çoxdur. Təqribən burada 15-16 yaxın var. Bunlar xüsusən casinglər üçün istifadə olunur. Bu avadanlıq. Bunu məsələn casingləri buraxan şirkətlər var hansı ki bunlara CRT və ya TRC deyirlər. Tubing running casing və ya casing running services. Bunlarda bunları buraxır əsasən iki şirkət, Weatherford və Franks International buraxır. Bax onlarda bu uzun belə formada sliplər gəlir. Amma normalda əgər 9-5 biz drill collar buraxırıqsa 13 dənə dice-dən ibarət olan sliplər olur. Bax bu 13 dənə die nədir? Mən sizə deyim onu. Bax görürsüz, bunlar tək. Bax bunun təki bir dənə dice adlanır. Bax 1 2 3 4 5 6 7 8 9 10 11 12. Bax bu axırıncı var ha bu qol olan. Bax bura qoyanda 13. 13 dənə olanda artıq biz 9-8-də 5 drill collar-ı üçün istifadə edə bilərik. 9-4-1 üçün istifadə edirik 12 dənə dice, yəni 12 dənə bax bundan istifadə edirik. Daha sonra 9-2-1 üçün 11 dənə dice, 8-4-1 üçün isə istifadə edirik 10 dənə dice. Normal olaraq 6-8-5 və 5 düymə turbalar üçün isə istifadə edirik. Bax bu formada olan sliplərdən istifadə olunur. Ümid edirəm bura qədər başa düşdünüz. Dock collar nədir? Dock collar da indi mən sizə göstərəcəm nədir. Buna qayıdacaq. Bax dock collar gördüyünüz bax bu avadanlıq dock colları. Bu gördüyünüz pnevmatikdir. Görürsünüz burada şlanq da çəkilib. Bu pnevmatikdir. Bu isə manualdır. Bu nə üçün istifadə olunur? Klini atandan sonra bax gördüyünüz bu drill collardır və klin atıblar. Bildiyiniz kimi az öncə dediyim lifting sublardan istifadə olunur drill colları qaldırmaq üçün. Və ona görə də drill collarının o shoulder deyirlər də o hissəsi o olmadığına görə, tool joint olmadığına görə onu saxlamaq üçün əlavə olaraq safety factor götürərək safety clamp deyirlər buna. Yəni dock collar. Yəni o itin boğazına bağlanır. O oradan gəlir dock collar. İtin boğazına bağlanan zəncir forması var. Oradan gəlir. Bax bundan istifadə olunur. Bu da bunu da slipsin üzərinə bax bu gördüyünüz açar var ha. Bax bu açarın arxasının ölçüsü qədər qoyulur
clean'in üzerine, yani slips'in üzerine. Mesela burada çok az mesafe var, görürsünüz. Burada head'inden artık mesafe çok azdı. Şimdi bu onların standartı da, ama bizde standart olarak götürülür. Bunun arkasının hündürlüğü kadar, bak, təqribən buradan koyulmalıdır artık o safety clamp. Yəni dokkalar buradan qoyulur. Bağlanan qoyursan və daha sonra sıxırsan onu maksimum dərəcədə sıxırsan ki, əgər sürüşmə baş verərsə və yaxud da halları olanda, bax bu ikinci faktor rolunu oynayır ki, hansı ki turbanı və yaxud da drill collar, digər drill string avadanları, beyçeyi, məsəl üçün daha çox beyçeydə istifadə olunur, saxlasın. İndi bayağı az önceki slayda qayıdaq. Bax, dock collar'da isə, məsəl üçün 9'da 1, 9-2'de 1 biz buraxırıqsa, o zaman onlar üçün 11 dice'dan istifadə olunur. Eyni bax, dice'lar da bax bunlardır. Bax, bundan 11 dənə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 artıq 8, 4'de 1 drill collar üçün istifadə olunur. Bax, bu da bunlar da bunlarla da istifadə edən zaman bunun üzünü çevirdikdə, yəni arxası üzərinə çevirdikdə, onun arxasında bax bu pinlərin bu pinlər var ki, bax bu pinlər, onlar arxadan balaca nazik pinlərlə birləşdirilir və saxlanılır. O pinləri yoxlamaq lazımdır. Yəni ona before drilling any operation you should check your equipment. Yəni avadanlığı işe başlamazdan əvvəl, əməliyyata başlamazdan əvvəl mütləq bütün avadanlıqlar çek olunmalıdır. Bu, belə deyərdim, bütün qurğularda standart faktordur. Təsəvvür edin, siz bunu aparırsınız quyunun ağzına və o oradan çartlayır və yaxud da sınır və yaxud da pin yoxdur və o düşür quyuya. O artıq böyük problem olacaq sizin üçün. Davam edirik. Slip stock collar haqqında da ümid edirəm ki, anlayışınız oldu. Tonglar. Tongların mən dünənləri biz çəkdik. Iron Roughneck. Iron Roughneck daha müasir üsuludur. Tonglar isə daha biney qədimdən istifadə olunan avadanlıqdır. Bunlar nə üçün idi? Biz dünənləri dedik. Turbaları, qazma borlarını, casingləri, istənilən bir tubingləri açıb bağlamaq və onlara torq vermək üçün istifadə olunur. Gördüyünüz kimi bunun torqu vermək üçün də bildiyiniz kimi bax, mərkəzdən, yəni mərkəzdən, tongun ağzının mərkəzindən onun qoluna qədər, son qoluna qədər olan məsafə götürülür, vurulur uzunluğuna, qüvvə vurulur uzunluğuna və burada torqu hesablayırıq. Burada gördüyünüz kimi mən torqlar yazmışam. Bu bizim qurğuda olan qazma boruları, drill kolların sıxılması üçün standart olaraq verilmiş torqlardır. Məsələn, 9-2-də 1 drill kolları sıxmaq üçün biz 88 lbs böl fit veririk. İndi bunun da işləmə prinsipini göstərəcəm. Bunun da artıq qazmaçı özü təyin edir. Bu vurulur hər iki tərəfdən. Biri yuxarıdan, biri aşağıdan olur. Vurulur və daha sonra sıxılma torqu da qazmaçı tərəfdən nəzarət olunur və sıxılır. Biz bunun videosunda baxacaq. Tongda dünənləri əslində biz ətraflı danışdıq Iron Roughneck-dən. Eyni Iron Roughneck-in prinsipini daşıyır. Amma burada biraz pinch pointlər çox olur. Yəni əzilmələri çox olur. Çox ehtiyatlı olmaq lazımdır. Xüsusi yerləri var, rəngləmiş yerləri var, yaşıl yerləri var. Oradan tutulmalıdır ki, əl zədələrindən qaça biləsiniz. Bu qədər. Davam edirik. Mən indi burdan məni izləyə bilərsiniz. Ardan əlaqə saxlamaq lazımdır. Facebook adresindən əlaqə saxlaya bilərsiniz. Bir də Z Career Lab və Drilling Azərbaycan Facebook və Instagram səhifələri var ki, biz mənimlə oradan əlaqə saxlaya bilərsiniz. İndi isə izlədiyiniz üçün təşəkkürlər. Əgər suallarınız yaranarsa mütləq və mütləq rəhsədə bildirin. Mən çalışıb bacardığım qədər sizə bilmirəmsə öyrənib sizə deyəcəm mütləq. Bir-birimizə kömək olaq. İndi isə biz bunların işləmə prinsipinə baxacaq video şəkildə. Birinci başlayırıq elevatorlardan. Baxın. Gördünüz? Bu şəkildə bağlanır linklər vasitəsilə və qaldırır.
Buna deyirlər tripping out. Yəni qazma borularının quyudan çıxarılması əməliyyatı. Bu dünən bizim öyrəndiyimiz Iron Roughneck-dir. Iron Roughneck-dir. Bu dediyim clean-dir. Slips deyirlər. Buna ingilislər slips deyirlər. 5 düymədir. 5 düymə slips-dir. İndi baxın. Tool joint hissədən təqribən 1 metr, metr yarım hündürlükdə saxlayacaq qazmaçı. Əslində belə bir şey olmamalıdır. Bizdə belə standart yoxdur. Buna red zone deyirlər. Top drive hərəkət elədiyi halda siz orada qala bilməzsiniz. Baxın gördünüz. Tool joint-ə təqribən 1 metr hündürlükdə saxlayır. Və normalda bunu açmalıdır tongla. Amma daha müasir üsulu, daha cəlb üsulu Iron Roughneck-dən istifadə edərək turbanı açır. Bunlar götürürlər və aparırlar pipe rack-ə. Amma bizdə daha müasirdir. Bizdə avadanlıq avtomatik idarə olunur. O haqqında sizə ətraflı danışacağım. Mütləq və mütləq. Yağlayır orada turbanı və növbəti turbanı qaldırmaq üçün. Keçirik biz ringtonglar haqqında. Ringtonglar haqqında baxaq. Dediyim kimi, işə başlamazdan əvvəl mütləq və mütləq bütün avadanlıqlar yoxlanılmalıdır. Onların dayızları, onun kolları, onun pinləri, ümumiyyətlə hər bir şey yoxlanmalıdır. Baxın, bir-bir yoxlayacaq. Dayızları yoxlayır, işləri yoxlayır. Bunlar da qazma qurğusunda, deməli, əgər sən hansı ölçülü turba ilə qazırsansa avtomatik olaraq sənin tonglarının ağzı həmin diametrə uyğun olmalıdır. Yəni turbanın ODC-nə, çöl diametrinə uyğun olmalıdır. Əgər qurğuda əgər Iron Roughneck varsa fərqi yoxdur. Yenə də sənin tongların uyğun olmalıdır alt diametrinə, qazığın turbanın diametrinə görə. Çünki əgər Iron Roughneck ani anda xarab olarsa, mütləq və mütləq bundan istifadə olunur. Pinlər yerində olmalıdır. Bax, bu gördüyünüz yuxarıda olan bir hissəsidir. Yük hissəsidir, saxlayır ki, onu aşağı indirib qaldırmaq üçün. Cutter pinlər deyirlər, böyük pinlərdir. Hansı ki, o çənələrin yerini dəyişmək üçün botlar yerində olmalıdır. Və sizə bunu da bağlamaq üçün onu göstərəcək. Buna qarşı pin deyirəm, çənə pinləri. Baxın, bu çıxdı, əlavə çənə qoyursan, uzadırsan. Elə bir təqribən 9-2-1-9 artıq sənin nə ilə qazırsansa, quya nə buraxırsansa və nə sıxırsansa, ona uyğun olmalıdır. Buna deyirlər. Bax, buna snapline deyirlər. Bizdə daha müasir üsuldur. Bunlar da biraz köhnədir. Zəncirdən falan istifadə edirlər. Bizdə daha müasir üsuldur bu snapline-ları. İki tərəfdə olur. Biri sağda, biri solda. Bağlanan zaman da artıq onu uyğun sıxıb açırsan. Bizdə bunu daha müasir üsuldur. Buna snapline deyirlər. Snapline. S-N-A-B. Baxın, hamısı yoxlanandan sonra artıq siz əməliyyata başlaya bilərsiniz. Bunların öz bizdə qurğuda əsas olaraq HT-100 və HT-65 istifadə olunur. 5 düymədən artıq yuxarı 65 tonluq istifadə olunur. Baxın, görürsünüz, bunlar 55-dir, gördüyünüz kimi. Tutulma qaydasında dediyim kimi, burada əl əzədələrim. Həddini artıq çox ola bilər, ona görə də artıq vuranda mütləq və mütləq qoruyucu yerdə olmalıdır. Yəni artıq sağ, sol, üstünə tutulması da belə yox, bu dərin belə tutmaq düzgün deyil, tərsin, əlvin tərsin tutmaq düzgün.
şekilde tutup güç verirsen ve onun koluna kadar olan mesafede artık sen torpil hesaplıyorsun. Böyle tutma olmaz. Bu şekilde de tutma olmaz. Bak torpunuzu bugün bir torpil hesaplayacağım. Merkezden sona kadar. Gördünüz? Sona kadar götürüyor uzunluğu ve o da senin total tork hesabı olmalı. Böyle dostlar, ümid edirəm ki bu da artık onun qaz maşının stolunda olur, ne kadar verir artık. Belə dostlar, ümidvaram ki sizə maraqlı oldu. Əgər növbəti sizi maraqlandıran mövzular varsa, rəisə də bildirin. Mən də çalışım onu öncədən oxuyum, öyrənim və sizinlə paylaşım. Hələlik özünüzə yaxşı baxın, kanala mütləq abunə olun və izləyin.